5-ci sinif kitabında, ə, ingilis dili kitabından qrammatikalara baxırıq. To be in present simple. İndiki sadə zamanda to be tübi feili. To be-nin indiki zamanda 3 forması var: am, is, are. Azərbaycan dilində şəxs sonluqlarına uyğun gəlir. Məsələn, I am ready. Mən hazıram. Əmin qısa forması apostrof iləmdə. He is ready, she is ready, it is ready. O hazırdır. Kişi cinsi, qadın cinsi və orta cins is dır dır kimi tərcümə olunur və İndi biz, biz apostrof s ilə də qısa kimi verə bilərik. You are, we are, they are ready. Biz hazırıq, siz hazırsınız, onlar hazırdır və arada qısa formada apostrof ilə kimi vermək olar. Bu da e, siz hazırsınız, sınız, isiniz, biz hazırıq, ik, e, they are e, ready, onlar hazırdırlar. Bu da bu sonluqlara uyğun gəldi. Buların qısa forması isə ya yeah, not dubdan sonra am izdans sonra ya not ədəki n bitişi yazılacaqsa n apostrof t formasında işlənəcək. Məsələn, I am not late. Mən gecikmirəm. He is not late. O gecikmir. She is not late. O gecikmir. It is not late. O gecikmir. You are not late. Siz gecikmirsiniz. We are not late. Biz gecikmirik. They are not late. Onlar gecikmir. Sualda da am is are mübtədadandan əvvələ keçin. Məsələn, am I ready? Mən hazıram. Qısa forması yes i am. Əgər siz orada sizin cavabınızdan asılıdır. Hazırsınızsa deyirsiz yes i am. Hazır deyilsinizsə deyirsiz no i am not. Da, no i am deyə bilmərik, yox da yes i am not deyə bilmərik. Əgər inkar cavab verirsə, inkar cavab veririk. Təsdiq cavab verirsə, yes-in dalıcan təsdiq gəlir, no-nun da ardıcan inkar gələcək. Is is he ready? O hazırdır. Is she ready? O hazırdır. Is it ready? O hazırdır. Cavablar da yes it is he is the uh, is he ready olacaq yes it is uh, is she ready olacaq yes she is uh, is it ready olacaq yes yaxud uh, it is yaxud da inkar cavab verilsə deyəcək no it is not no he is not no she is not İndi can formasında are you lay, are you ready Are you are ready? Are they ready? Siz hazırsınız, biz hazırıq, onlar hazırdır. Yenə yəni də bunlar hazırdırsa, yes cavabında deyir, yes you are, bəli, we are, bəli, biz hazırıq, yəni they yes they are, bəli biz hazırıq, yenə yəni, orada hazır sözünə ehtiyac olmur, ixtisar eləyirik. İnkarda əgər vermək istəyiriksə, deyirik no. You are not. Xeyr, sən hazır değilsən. Uh, no, we are not biz hazır deyilik. Naz no, are not. Xeyr, onlar hazır deyillər. Burda da tobyay tapşırığıdır. İsim cəmədirsə, məsələn, birinciyə baxırıq. Tapşırıq 5-də isim cəmədirsə, you friends burda əlbəttə are olacaq. İkinci cümlədə you favor teacher təkdədir. Sənin sevimli müəllimən. Üçün şəxsin təkindədir. Ona görə biz burda is verəcəyik. Məsələn, üçüncü tapşırıqda they cəmədədir deyə orada are olacaq. 4-cü tapşırıqda he təkdədir deyə, məsələn, orada o deyir məktəbdə deyil, evdədir. De. He is at home olacaq. 5-ci tapşırıqda bizim ilk dərsimiz deyir riyaziyətdir. Riyaziyyatın ilk dərsimiz sözü təkdədir deyə, orada olacaq is. Riyaziyyatdır. O gecikib. Is she şey olacaq? Yes, she is. Bəli. She-ə verəcəyiz, çünki she-nin köməkçi fel iz olmalıdır ittə iz olacaq, zəidə ar olacaq və s. yəni bu formada işlənəcək. Dedik, tobin indiki zamanda neçə forması oldu? 3 forması. Hansılardı? Am, is, are. Və inkarda da am izardan sonra not artırırıq. Sualda da am izar mübtədadan əvvələ keçir. E, deməli Azərbaycan dilində şəxs sonluqlarına uyğun gəlir. Am, san,dır, ik, sınızlar. Keçmiş zaman formasında was, were-i burada sadəcə indiki zaman forması verib. E, deməli tobe sifətlə işlənir, tobe saylan işlənir, tobe sora isimlə işlənir, to be özündən sonra əvəzi ilə işlənir, ə, sifətlə işlənir, sifət isimlə işlənir. Yəni bu nitqlərlə ilə işlənir. Zərflə işləmir sadəcə olaraq alone, well, onlarla zərf həmin o zərflərlə to be işlənə bilər. To be öz əsas mənasını saxlayarsa, olmaq deməkdir. Məsələn, be quick, jeldol. Özündən sonra sifət gəldi. Keçəy başqa səhifələrdə görənlər var qayda. Məsələn, burada verb frequency. Mən tovdan sonra baxaq görək nələr var. Adverbs of frequency zəfliklərdir. Tezlik zərflərdir. Present Simple-də istifadə olunan tezlik zərfləri. Yaxşı baxırıq burada. Tube ilə nə işlənib? Sometimes işlənib. Always də, never də, always də, often də, always də, in often də, sometimes. Baxaq bunlar işlətmə yerinə. Sometimes hərdən deməkdir. Harda işlənib? Tube-dən sonra. Deməli bunlar köməkçi feldən sonra işlənir, əsas feldən əvvəl həmin bu sözlər. Tezlik bildirən zərflərdir. Never heç vaxt, always həmişə, sometimes hərdən, often tez-tez. Ürəli adətən bunlar əsas feldən əvvəl, köməkçi feldən sonra işlənir. Sometimes sözü həm mübtədadan sonra, həm də mübtədadan əvvəldə işlənə bilər. Yəni sometimes ə, köməkçi feldən sonra, əsas feldən əvvəl bir də ə, cümlənin əvvəlində də işlənə bilər. Burada görəbax, "grad is always" harda işlənib? Köməkçi feldən sonra işlənib. "We often go" harda işlənib? Feldən əvvəl işlənib. Deməli, əsas feldən əvvəl, köməkçi feldən sonra işlənir. Məsələn, burada tezlik zərflərinə aid verilib, "to be" harda işlənir? Ə, tezlik zərfindən əvvəl yoxsa sonra? Əlbəttə ki, tezlik zərflərindən sonra olacaq bir də A. 2-də deyir ki, əsas feldən əvvəl işlənir yoxsa sonra işlənir? Əlbəttə ki, ə, əsas feldən sonra, daha doğrusu əsas feldən əvvəl işlənir, köməkçi feldən sonra. Ona görə 2-də B-dir. 3-də isə deyir ki, ə, cümlənin başlanğıcında biz sometimes yoxsa often istifadə edirik? Əlbəttə ki, sometimes. Keçəy başqa görənə qaydaları var. 1-ci unitü Bu bir variantıdır. Bunu keçək. Burada yoxdur qayda hələ ki. Hə, qrammatipsi yenə var. How often? Hansı tezlikdə deməkdir? Bunu biz tez-tez istifadə edərək. Məsələn, How often do you have music? Sizin e, neçə dəfə sizin musiqi dərsiniz var? I have it once a week. Həftədə bir dəfə. E, Burda həftənin günlərini verib, həftənin günləri hansı sözünlə işlənir? On sözünlə işlənir. Testlərdə görəcəksiniz, səhifə 17-dədir. E, Deməli, həftənin günləri nə ilə işlənir? Həftənin günləri on sözünlə işlənir. On mayandəy bazar ertəsi on useddir. Çərşənbə axşamı on Wednesday. Çərşənbə günü on sözdür. Cümə günü on Fridaydir. Cümə günü on Saturdaydir. Şənbə günü on Sunday, bazar günü. Özə bu lara sual verəndə, when-la, when, uh... when, when sual sözüyündən sual verəcək burda yazıb ki whenual sözüylə həftənin günlərini soruşuruq. Məsələn, when do you have science? Sizin həftədə neçə dəfə təbii elmlər dərsiniz olur? We have it on Mondays. Bizim ancaq bazar ertələri həmin dərsimiz olur. Sonra burda verib, deməli, how of-dan verdiyimiz ə, suallar sualların e, deməli biz məsələn cavabda once a week görəcəyüsə, əgər cümlədə once a week, twice a week, four times a week, e, so five times a week, three times a week, once a week görəcüyüsə, o zaman how ofundan sual verəcək. Həftədə bir dəfə, 2 dəfə, 3 dəfə. Bunlar görəcüyüsə, how ofundan verəcək. How ofun hansı deyicəydi? When nə vaxtı, o da e, həftənin günləri məsələn, soruşanda, həftədə bir dəfə, 2 də, e, daha doğrusu bazar edəsə çərşənbə günə deyəndə, e, yaxud da e, Dünən deyəndə biz bulara nə verəcəyik? O vayna verəcəyik. Sonra səhifə 21-ə baxırıq. 20 23-də səhifə. Yox, 21-ci səhifədədir, hə. 21-ci səhifədə bir tərəfə 23 yazılıb, bir tərəfə 21 yazılıb. Grammar tips WH question olan var səhifədədir. 23-cü səhifə desən gedir. Deməli burada WH sual formalarıdır. Yəni bu sual sözləri də o who və ya harada, who kim, when nə vaxt, what nə, how pa hansı zəğlıqda. Yəni bunlardan sonra biz to be-ni istifadə eləyəcük. To be-dən sonra isə gələcək subject mövzədə. To be deməli sual söz, to be sonra mövzədə. Yəni bu formada olacaq sual cümlələri. E, deməli, burada məsalan, vədən sonra nə işləndə? Tobi sonra mübtəda. Yəni Tobi-dən sonra biz e, nə işlətdik? Köməkçi fel. Where is Shams? Şəms, şəms aradadır. Bizim sual sözümüz nə oldu? Where. Köməkçi felimiz nə oldu? Burada is. Bəs mübtədamız Şəms. Who is your favorite writer? Sizin sevimli yazıcınız kimdir? Burada who sual sözümüzdür. Is bizim həmin otobinin xırdaladığımız e, köməkçisidir. Your favorite writer də bizim mübtədamızdır. Yəni bu formada cümləni quracağıq. Sual söz, to be e, sonra gələcək mübtəda. Sual söz, to be sonra mübtəda. To be də xırdalayırıq əmiz aya. Yəni o formada isdinci. Sonra bəs əsas fellər olanda biz bunu necə edəcəyik? Orda to be də Bəs ə, sual sözlərlən əsas fel olanda necə olur? Əlbəttə ki, əsas fel olsa, orada da to be-yə ehtiyac olmur. Yəni ə, köməkçi fellərdən istifadə edəcək həmin zamanların özünün köməkçi felinəməsə, what sonra verib do das, çünki do das indiki sadə zamanın sual deməli köməkçi fellər olduğuna görə, do dasla, verdik, sonra gəldi mövzu, sonra gəldi əsas fel. What do you do? Sən nə edirsən? Birinci do köməkçi feldir, ikinci do isə bizim əsas felimizdir. Where do you work? Sən harada işləyirsən? Burada ə, do köməkçi feldir, vəkizə əsas feldir. How do you eat? Və ya does she live? O harada yaşayır, və s. Orda daz ona görə işləndik ki, çünki hi üçüncü şəxsin təkindədir, üçüncü şəxsin təkində olanda indiki sadə zamanda köməkçi felimiz daz ilə düzələcək. Feilin sonundakı məsələn təsdidə lives lives atılır, sondakı s atılır, gəlir dazla birləşir. Ona görə orda livesa artırmırıq. Sadəcə olaraq hi də, she də, it də, yəni ism əgər təkdədirsə, indiki sadə zamanda köməkçi felin sonunda s artırır. Does indiki sadə zamanda. sonra baxaq görək hansı səhifələrdə qayda var, onlardan nəzərdən keçirək. Məsələn, səhifə 36, 34, 36 yazılır. Belə səhifəni yaxınlaşdıran, deyəsən kitabın səhifəsi 34-dür, PDF-nən 36 gəlir. Nəsə belə 2 dənə rəqəm gəlir. Deməli, orada vocabulary tips verib. Expression for likes, likes belə dislikes ifadəsini verib. Yəni like barmaq yuxarıdır, nə isə edirsən, yaxşı mənada prefer, like, enjoy, love işlənir. Not to like, heyt, nifrət eləyirsənsə, nə isə xoşlamırsansasa barmaq aşağı elərsən, bu da gedir dislike. Yəni like formaları barmaq yuxarı, dislike formaları üz aşağıdır. Yəni burada prefer, the like, the enjoy, the love də deyəndə biz bilirük ki, onlar müsbət mənada işlənən sözlərdir. 3-cü ünita baxaq görək, burada 3-cü ünitedə nə var? Məsələn, burada grammaptips var, səhifə gedir 42. 44-də PDF-ləndəsən yazılır. Grammaptips: We use the why to make question in English. İngiliscəndə sual düzəltmək üçün nə üçün sözünən istifadə edirik? Məsələn, why nə vaxt istifadə edirik? Deyir, biz uh, means we want an explanation or a reason. Nə səbəbi izahı istəyəndə biz nə üçün sual veririk, nə isə izahını istəyirik, tutdik ki səbəbini istəyirik. Onda biz nəin ürük? Uh, why sözündən istifadə edirik, sual sözündən. Məsələn deyir, we use because to answer questions with why. Why labis uh, çünki əgər çünki nı istifadə edirüyüsə, cavabında why sözü ilə sual veririk əgər çünkiindən istifadə ediriksə deməli vəs özü ilə sualı cavablandırmaq üçün daha doğrusu və sözü ilə sual cavablandırmaq üçün biz çünki sözündən istifadə edirik we use because yəni because sözünə istifadə edirik Story map var burda. Story map də hekayə xəritəsidir. Hekayənin xəritəsini qurmaq üçün e, deməli biz əvvəl setting, məkan seçilir, sonra xarakterlər, beginning, başlanğıcı, sonra orta, e, yəni həmin o hekayənin orta hissəsidir, end də sonudur. Orda hissədə problem qoyulur, e, sonda da solution-da həldə. Yəni orada da nəticə olur. Sonra səhifə 49, kitab səhifəsi 47, PDF səhifəsi 49. Burada da countableslər var, countable-dan, uncountable-dan sayılan, sayılmayan isimlər. Sayılan isimlər nələrdir ki? Sayılan isimlər cəmlənə bilər article ilə işlənir, miqdar sayı ilə işlənir. E, Salmen isimlər cəmlənmir, article qəbul etmir, miqdar sayı ilə işlənmir. E, Baxuruq bir də, we can count countable nouns biz saya demək biz saylan isimləri saya bilirik idi. Countable nouns have a singular and a plural form. Saylan isimlər tək və cəm forması var. A banana, bir banana, three apples. 3 alma. Burada miqdar sayı gəldiyinə görə ism cəmlandı. We can use singular or plural verbs. Biz də e, tək və cəm feldən istifadə edə bilərik. Yəni hər də saylan isimlərdə. The apples are delicious. Almalar dadlıdır. Burada apple sözü cəmdə olduğuna görə orada ar istətdik. Biz tob-i nə vaxt istifadə edirik? Adətən fel olm, əsas fel olmayanda tob-ə ehtiyac duyuruq da. The sandwich is on the tray. E, butter bread padnostdadır oda durdur kimi tərcümə olunur. Adnostadır. Ya uncountable noun nədir? Onlar da sayılmayan isimlərdir. We can't, we can't uh, count un uncountable nouns. Biz sayılmayan isimləri saya bilmirik. Məsələn, bread, breads deyə bilmərik. Çörək, çörəklər deyə bilmərik. We always use a singular verbs. Biz onu tək fel ilə həmişə istifadə edirik. Juice is healthy. Şirə, yəni meyvə şirəsi sağlamlıqdır. We can't use a and or a number. Biz a and say istifadə edə bilmirik. Ev water bebir su ya da sir cheese deyə bilmərik də cheese çünki süd məhsullarından hazırlanan şeylər sayılmır da maye şəkildə olan şeylər sayılmır. Ona görə burda x qoyub ki, yəni bu artikl qəbul etmir, miqdar sayılan işləmir, sayılmayanlar belə cəmlənmir. Uncountable noun. nələrdi nümunələr bir-iki dənə yazıb Sələt, salat, salat, juice, meyvə şirəsi, cheese, pəndir, milk, süd, meat, ət, fish, balıq Ə, amma balıq eti gedir də. Bu fish balıq kimi ə, sayılır, amma balıq eti kimi sayılmır. Bread çörək, chocolate şokolad, rice düyü, water su, oil neft yağ. Çünki dur şəkildə də ət məhsulları sayılmır, süd məhsulları sayılmır, un məmulatlarının əksəriyyəti sayılmır, amma hamburgerdir, loaf bulkadır, sandwichdir bunlar sayılırlar. Sonra burada samla eyni yeri verib, sam adətən Ə, təsdiq cümlədə işlənir. Əniyi isə sual inkar cümlədə işlənirsam, o vaxt təsdiq də işlənir ki. Orda cümlə canla başlasın, sual cümləsi kudla başlamasın. Ə, sonra ə, do you have, do you ilə olsun, do you have yaxud da ə, would you like olsun. Cümlənin sonunda please olarsa, o zaman biz samı təsdiqdə işlədə bilərik. Əniyi də eyni də -e, e -e, e -e, özündən sonra ikisində də cəm mücərrəd isimləşdirilir həm də eyni də o vaxt təsdiq də işlənir ki, orada e -e, deməli if-lə başlasın cümlə yaxud da wizard refuse hardly olsun. Sözü refuse hər e -e, radd etməkdir, hardly güclə deməkdir. E -e, wizard da sözəndə siz, siz madam, mədən kimi tərcümə olunur. Onu yuxarı səhifədə keçəcəksiniz. Həmənü hamat, həmənü adətən ə, sayılan isimlərə sual veriləndə işlənir hamatcə mücərrəd isimlərə. Burada verib 4-cü tapşırıqdakı səhifə 52-də, deməli kitabın öz səhifəsi 52-də deyəsən siz deyir, meny sayılan yoxsa sayılmayanlardan istifadə edirsiniz? Əlbəttə sayılanlarla işlənir. Ona görə A variantı düzdür. 4-cü tapşırıqda 2-ci tapşırığında onun match deyir sayılan sayılmayanlarla işlənir. Əlbəttə sayılmayanlarla işlənir. B variantı doğrudur. Üstdə deyir ki, a lot of həm sayılan sayılmayanlardan sayılan yalnız sayılanlarla işlənir. Sonra deyir sayılan və sayılmayanlarla işlənir. B variantı doğrudur. Çünki a lot of, the, lots of, the, plenty of the, həm cəm həm mücərrəd isimdən işlənirlər. Sonra keçək 4-cü ünitedə görənilərlər var. Bunlara da baxaq 4-cü ünitə. Sonra burada və kablri tip var 53-cü səhifədə. Peel is a verb and a noun. Peeldir. Ə, həm feldir, həm də isimdi. Çünki məsələn müqayisədir, müqayisə edir. The peel of the orange, portağalın qabığı yağda peel the orange portağalı soy. Deməli həm qabıq, həm də soymaq kimi gedir. Sonra burda səhifə neçədir burda? 56-da grammatics var. We can use some in questions to ask for something. Nə isə sual verəndə deyir, nə isə xahiş edəndə biz ə, some istifadə eləyə bilərik sual cümlələrində. Məsələn, belə deyək. Can I have some tea, please? Mənə zəhmət olmasa bir az ə, çay olar. Burda Nə ola bilər? Mən biraz dey çay içə bilərəm burada. E, tea e, sam bir işləndi. Sadəcə olaraq can I have sözünə görə biz bunu sual cümləsində verdik. Would you like olarsa, would you like some tea biraz çay istərdiniz. E, burada görürük would la, you like-la başlayıb. Ona görə çünki təklif elirdi. Nə isə təklif edəndə biz would you like olur. Sonra can I have və ya could I have ola bilər. Please-la bitə bilər. Yəni o do you have-nə no ola bilər. Belə olanda biz samı sual cümləsində yalnız o zaman istifadə eləyə biləcəyik. Başqa vaxt təsdiqdə istifadə edəcəksən. Sonra səhifə 58-də grammar tips present continuous var, indiki davamici. İndiki davamici nədir ki, hadisələr indiki zamanda göz qabağında baş verir, davam edir. Yəni göz qabağında baş verir. Ya kontekstdən bilirük məzmunundan ya da ki zaman zərflərindən bilirük. Məsələn, hansı fellər indiki davamicidə işləmir? Orda verib love, the, like, the, want, need-i aşağıda qeyd elib ki, bunlar davamicidə işləmir, bunlar yadda saxlamaq lazımdır. I am playing, mən oynayıram. Yəni bu dəqiqə oynayıram. İndiki davamici nə ilə düzəlir? am is ar və felin sonuna ing artırmaqla düzəldirik. Üçün şəxsin təkində is, qalanlarında isə ar bir də birinci şəxsdə əmişdənir. İnkarda da am iz ardən sonra not artırılır və sualda da am is ar mütdadadan əvvələ keçir. Məsələn, I am playing mən oynayıram, you are we are they are playing onlar oynayırlar. He is, she is, it is playing o oynayır. I am not playing mən oynamıram. Am I playing? Mən oynayıram. Yəni bu dəqiq oynayıram. İnki-dəki davamedicidir. Deməli hansı zaman zərfləri ilə işlənir? Now ilə işlənir. At present-də, at the moment bu dəqiq, at present hal-hazırda, now indi, sonra bundan əlavə bu təzə kitablarda today də var. 5-ci siniflərdə today də olmalıdır. Bu gün zaman zərfləri ilə işlənəcək. Ya hələ kontekstdə necə bilərik? Məsələn deyirəm look, bax, she is playing, o oynayır. Look, bax, uh, the birds are singing a song, quşlar mahnı oxuyur. Yəni bu dəqiqə deyirəm oxuyur da deyirəm keep silent, sakit ol. The baby is sleeping in the bedroom, uşaq yataq otağında yatır. Yəni bu dəqiqə yatır da, hal-hazırda yatır. Bu dəqiqə yatır, onu gətir deyirəm sakit ol. Yəni fikri cəmləyirəm həmin o danışdığın möziyyə ki, yəni bu dəqiqə yatarlarsa səs almaq olmaz. İndi müqayisə var səhifə 62-də. Present Simple-ın Present Continuous-un müqayisəsidir. Burada baxırıq. Deməli Present Simple-da deyir ki, every day we go sightseeing. Hər gün biz görməli yerlərə gedirik. Əvəyə şərtləri it often snows, tez-tez qar yağır. Bu indiki sadə zamanda. Həm e, often-dan bu ikinci cümlədə often-dan bildik ki, bu sadə zamandır. İndiki sadə zamanda everyday-dən də bildik ki, bu indiki sadə zamandır. Yəni hər gün ümumiyyə, qeyri-müəyyən vaxtda baş verən, dəqiq vaxtı yoxdur. Amma digər cümlədə baxırıq verib ki it is raining now in the yağış yağır yəni bu dəqiqə yağır hal-hazırda davam elir yəni bu dəqiqə özü də danışıram həmin dəqiqə yağır i am not planning to go out today bu gün getməyi planlaşdırmıram bu da indiki davam edici zamandadır və yəni bu dəqiqə planlaşdırmır da bu gün getməyi So the signal words nədir? Signal words, yəni həmin zamanda işlənən sözlərdir. We use it to talk about action happening now. İndi yəni baş verən hərəkətlər haqqında söhbətdə biz NG time-ni istifadə edirik. Signal words-də now, -dir, today, -dir, at the moment, at present də var. Yəni indidir, bu gündür, at the moment, bu dəqiqədə still sözü də işlənir. Ə, yəni hələ də. Bunlar olanda, bu siqnal sözləri olanda biz biləcəyik ki, bu indiki davamlıcıdır. Bəs buna siqnal sözləri nədir? Yəni əsas sözlər hansılardır? Everyday hər gün, always həmişə, usually adətən, sometimes hərdən, often tez-tez, never heç vaxt. We can we use it to talk about routines or facts. Yəni biz gündəlik e, rejimlərdən, faktlardan, yəni hadisələr haqqında söhbət edəndə, e, ümumi təbiət hadisələrindən, təbiətdə baş verən hadisələrdən danışanda e, biz e, deməli ever, present simple-da, yəni indiki sadə zamandan istifadə edəcəyik. Məsələn bir tərəfə nümunəyə baxaq. Mr. Stark often albetdi burada spens olacaq çünki indiki sadə zamanda ofun indiki sadə zamanın zərfidir. İkinci cümlədə deyir now he is reading a book. İndi o kitab oxuyur. Yəni bu dəqiqə həmin adamın kitab oxumağı davam edir. 5-ci ünitetə baxaq, 5-ci ünitetə görək qrammatik qayda varmı? Deyəsən 5-də. 6-cı bölmədə desən yoxdur. İndi digər bölmələrə baxaq, görək harda varsa qaydaların izahını edək. Hə, burada var, səhifə 87-də. Grammar tips, preposition of place. Yəni deməli sözönlərdir, yer bildirən sözönlərdir bunlar. On the right sağda, on the left solda. Bunlar həm zəyyəni müəyyənlik artikl ilə işlənir, həm də on sözönlüyündən həmin bu ikisi sağda, solda, between arasındadır. Yəni iki şey arasında between danışılır. Opposite əksidir, üzbəyizdir. Next to yanında da behind arxasında dır. Bunlar sözönlərdir. Bunları da öyrənmək lazımdır ki, testdə görəndə cümlələri düzgün yerində Yazmaq olsun. Turn left ıı, nə deməkdir? Turn left sola dön, turn right sağa dön, go straight düz get. Bu da söz öndə. Daha doğrusu bu sözün dörd, bu birsə istiqamət bildirir də. Sağa dön, sola dön, düz get. Bu istiqamət bildirən sözlərdir. digər səhifələrə baxaq, yenə də nəzərdən keçirək, qalmasın. Görək bəlkə hardası qala bilər. 9-cu ünıtə baxaq. 9-cu ünıtda var. Qrammatika var. Səhifə 102-də Burda deməli bu sifətdir comparative adjective. We use comparative adjectives to talk about two things or two people and they how different they are. Example I am younger than my friend. Burda biz deyirik müqayisə dərəcəsini veriblər sifətin iki və dardtıq şəxs haqqında danışanda yenə yəni onların fərq, necə fərqli olduğunu demək üçün biz müqayisə dərəcəsindən istifadə edirik. Sadə sifətlər bir hecalı olur. Məsələn fast adətən daha fastdır müqayisə e, one syllable bir hecalar e, deməli r er artırılır məsələn nicer yəni bir hecalara sonunda e ilə bitənlərdə sadə r artırılacaq məsələn nice nicer bir dənə r artırırıq bir hecalın sonunda əgər e ilə bitirsə e, sonra amma samitlə bitəndə bir hecalar samitlə bitirsə qısa sait olarsa o zaman biz onu e, samitlər birləşdirik iki samit eləyirik big bigger hot hotter Sonra 2 hecalılarda isə əgər samitdən əvvəl əvvəl əgər y, -y hərfindən əvvəl samit gəlirsə biz ordakı y hərfinə atırıq, i-ə çeviririk. Məsələn, happy, happier, heavy, heavier. Yəni y-dan əvvəl samit gəlirdə, v məsələn kidə, heavy-də v samitidir. E, Happy-də p samitidir. Ona görə biz ondan i-ə çeviririk son müqayisəsən. Üstünlüyü də S ilə düzəlir, sonra da sifətin üstünlüyü dərəcəsi ən lap demək idi. Er isə daha demək idi. Sonra saylar da var burda, səhifə 115-də saylar var. E 101 demə 101 Ümümtə yüzlükdən sonra end qoyulur. Ona görə burda məsələn 101-i deyəndə one hundred and one deyəcük, 140-ı deyəndə one hundred and forty deyə biləcük. 200-ü demək istəyirsə, e, e, cəmләнmir. Miqdar sayı çünki qarşısında əgər e, miqdar sayı əgər isə yüzlüyün o e, dəqliyi bildirdiyinə görə es qəbul etmir. To hundred, 200, e hundred ya 300 deyə, e 300 deyə ya da one 300, çünki ikisi də eynidir. Yəni bir deməkdə one hundred and fifty, 150 ən də qoyuruq 1000-dən sonra. One thousand and 250. 1250. 1200. Burada 1200-dən sonra 50 qoyduq. Sonra two thousand, 2000. One hundred thousand. Bu da 100 mindir. One hundred thousand. Sonra 1 milyon 1 milyon, 2 milyon, 2 milyon orada s qəbul etmir miqdar sayının qarşısında. Əgər 100 min, milyonun qarşısında miqdar say gəlirsə, olduğu kimi qalacaq. Amma özündən sonra gələn 100 min, milyonlar isim cəm də olur. Sonra 117-yə baxırıq. Burada we add ly and of most adjectives to form adverbs. Deməli biz zəfirlərin sifətlərin sonuna ly artırmaqla ya ly artırmaqla zəf yaradırıq. Zəfirlər hərəkətlə bağlıdır, adətən, məsələn Zərflər hərəkətlə bağlıdır. Adətən nəyin edirik? Zərflər hərəkətlə bağlı olduğuna görə onlar feldən sonra qoyuruq, yaxud da iftədadan sonra işlənərlər. Tamamlıqdan feldən sonra işlənirlər. Məsələn, adjective describes a single person. Sifət əgər ə, bir şəxsi, bir əşyanı təsvir elirsə, zərf də ə, deməli hərəkətin tərzini ifadə edir də. Məsələn, he works slowly. O yavaş işləyir. Yaxud da indi biz onu sifət kimi necə söyləyə bilərik? He is a slow worker. Burda sifət kimi çıxdı. Çünki isimlən əvəlcədən də, amma burda feldən sonra işləndiyinə görə elvay artırdıq, zərf yaratdıq. İndi baxırıq burda e, li ilə deməli li ilə düzələn zərflər verib. Slow məsələ sifətli slowly zərfdir. Bad e, sifətli badly zərfdir. Beautiful sifətli beautifully zərfdir. Quick sifətli quickly zərfdir. Fast, good, hot bunlar sifətli. Well, e, fast, hot zərfdir fas ə, həm sifətdir həm zərfdir hadd də həm sifətdir həm zərfdir sadəcə onlar əgər isimlərin önü gərsə sifətdir feldən sonra gərsə biləcəksiz ki zərfdir o sözlər. Burda hus səhifə 923-də 121 qrammatiks var. Use to ask question about position. Biz nə isə yiyəlik bir şeyi bildirəndə, e, hus sualını veririk, nə isə yiyəlliyinliyini göstərəndə. Məsələ, "Who book is it?" Siz bu kimin kitabıdır? "Whose book is mine?" Bu kitab mənimki də. "Whose books are this?" Bunlar kimin kitablarıdır? "Whose books are theirs?" Bu kitablar onlarınkidir. Burada yiyəllikli, mənsubiyyətli bildirir də. Kimə məxsus olduğunu özünə sonra isim gəlir husdan sonra. Və ismə görə də xəbərin tək yoxsa cəmdə olduğunu təyin edirik. Sonra burada yenə də qrammatiklər var. Səhifə neçədir bu? Səhifə 126. Views exa examination to express a strong emotion about something. Nəsə haqqında biz ə, emosiyanı, güclü hissi ifadə edəndə nəsə emosiya, güclü bir emosiyadan danışanda biz nidalardan istifadə edirik. Məsələn deyirəm, don't ə, bir də ki, ə, deyir ki, you don't use a an with uncountable nouns. Say məsimlər ilə deyir, biz an istifadə etmirik. Məsələn what nice cheese. Necə də şirindi nə meyvə şirəsi. Necə də qəşəng e, meyvə şirəsidir. Bu cür tərcümə edirik də. Necə də qəşəng meyvə şirəsidir. Burada biz e, nidadan istifadə edirik. Yəni emosiyaların gücü olanda, nə isə bir güclü bir emosiyadan istifadə edəndə biz o zaman cümlənin sonunda nidadan istifadə eləyəcək. Bir də votla başlayır də adətən. Ya ha o ya da votla. Sonra səhifə 130-da what kind of person grammatips var. What kind of person? Necə insandır? Yəni bir insan xarakterini öyrənmək istəndə what kind of person sualını verəcək. What kind of person izahı, əli necə insandır? He is kind and friendly. O mehriban və e, mərhəmətlidir. What kind of person? Yəni bu cür sual verəcək. What kind of person? Kimsə soruşursunuz ki, necədir? O zaman o cür sual verəcəksiniz. Testlərdə də düşür o formada testlərə düşür. Sonra burada was-lan və haqqında verib səhifə 134-də. E, yəni təbii indiki zaman formalarını öyrəndik ki, amizardı. Keçmiş zaman formaları was-birdi, was, were idi. Was, idi kimi tərcümə olunur. E, özündən sonra is, e, isim gələ bilər, sayı gələ bilər, sifət gələ bilər, əvəzlik gələ bilər. Məsələn, I was born in Baku. Mən Bakıda doğulmuşam. He was he was born in Baku. O Bakıda doğulmuşdu. I was at born in Azerbaijan. Mən Azərbaycanda doğulmamışam. Burada inkarda was-dan sonra notartdırılır. E, was-dan sonra notartdırılacaq. Təsdiqdə də e, mübtədadan sonra işlənir. Həmin bular was vədidir. İnkarda da was vədən sonra notartdırılır. Sualda da was və mübtədadan əvvələ keçir və idi kimi tərcümə olunur. Idi kimi tərcümə olunacaq. Sonra səhifə 136-da grammar tips var yenə. Time words zaman bildirən sözlərdir. Məsələn, present-də işlənir bu gün today, past-da işlənir yesterday dünən. Present-də işlənir now indi, keçmişdə işlənir two days ago 2 gün əvvəl, 2 həftə əvvəl, two years ago 2 il əvvəl. At the moment bu dəqiqədə yesterday morning sabah səhərdi, past-dadı, keçmişdədə. This morning bu səhərdi, past-da last week keçən həftə, weekend həftə sonu vəsairdir. This Monday bu səhər, last Monday keçən bazar ertəsi zismandi bu bazar ertəsi lasmandi keçən bazar ertəsi ötən bazar ertəsi yəni bunlar time wordsdir zaman bildirən sözlərdir indiyən keçmişi yazıblar 10-cu yönəltdiyik görək daha nələr qalıb Burada da Tubinin səhifə 142-də Tubinin işlənməsidir tubin haqqında yazılıb nümunələr verilib. İndiki zamanda amizadır. E, sonra tubin indiki zamanda 3 forması vardır. E, sonra məsələn tubinlə Məsələn, burada tubinin işlənmək yerlərinə baxaq. Məsələn, he is clever ağlılıdı, description təsvir elir. They are in the classroom sinif otağında da yerini göstərir. Yəni it is hot istidir havanı ə, təsvir elir. I am from Azerbaijan place of origin ə, doğulduğu, yəni olduğu yeri deyir. There are 12 years old 12 yaşında da burada yaşın təsvir elir. It is 2 o'clock zamanı bildirir. There is a clock on the wall divarda saat var, yəni yerini yenə də göstərir. Harda divarda Adverbs of frequency tezlik bildirən zəfirlər how often dedik sualına cavab verəy. Məsələn once a week, twice a week, four times year, four times a year olanda five times a year, fayt yax da four times a month olanda biz e, how often-dan sual verəcəyik. Bunlar da bu yaxın e, haqqında, eni haqqında dedik həmin e, dediklərimizin sonunda yenidən kitabın arxasında verilib. Həmin dediklərimizi şəxs əvəzliyinin bir dənə baxmamışdıq desən, orada şəxs əvəzliyinin iki hal var: adi hal, obyektal. Adi hal mən, sən, o, biz, siz, onlar. Ay mən, you, sən, he or she or it or we, biz, yous, they, onlar. Obyektal isə me, mənə, you, sənə, sizə, him, ona, onu, her, ona, onu, it, ona, onu as bizə bizi yu sizə sizdə sizdən yaxud da belə də deyə bilər. Z onları onları onlarda onlardan, yəni bucür də işlətmək olur. Bu obyektaldır. Obyektal sözündən bir də feldən sonra işlənir. Yiyəlik əvəzliyi isə məsələn Burda yiyəlik əvəzliyini də verib, amma müstəqil form forması, əsl forması, müstəqil formasını verib, əslını verməyib. May mənimdir, yo sənindir. Yiyəlik əvəzlinin 2 forması var da, əsl forması, müstəqil forma. Müstəqil forma. formada ay may mənim, yo sənin his onun a və bizim yo sizin zə onlar o aslı formada özündən sonra mütləq isim işdən amma bunlar müstəqildir myn mənimki yo səninki his onunki höz onunki a və bizimki yo sizinki zias yes onlarınki bu müstəqil formadır özündən sonra isim gəlmir bunların amma aslı formada mütləq isim olmalıdır his and ham onun da həm, həm onunkidir his müstə... deməli onun ancaq tərcümədən biləcək ki müstəqil forma kimi işlənib yoxsa özündən sonra isim gəlirmi tubunun keçmiş zaman forması haqqında danışdıq Bunu da haqqında danışdıq. Deməli, heç bir qayda qalmadı. Sonda da e, qaydalını baxanda, qrammatik qaydan kitabın arxasındakına baxanda görürük ki, ötürdüyümüz heç bir qayda qalmıb.